Demək olar ki, heç zamanım yoxdur. Bloger ad gününə gedirik. Belə bir ayaqqabılarım var və bunlar məndə niyə var onu da bilmirəm. İndi başa düşdüm mən bunları niyə hələ də geyinməmişəm. Bilmirəm, bəlkə qəşəngdir. Bu çox yekədir mənə deyə düşünürəm. Bu biraz bəlkə bunu seçsəz biraz bunu. Bax, bura nə düşünürəm? Bəlkə rəngi olsun, amma yox. Bir dənə nə olar buranın dünənləri. Ürəyimdən keçdi buraları sizə göstərim səliqəsin. Sadəcə bilmirəm neçə gün və neçə saatlıqdır da. Yəni hələ ki belə budur. Donum var. Çox qəşəngdir. Rəngi. Mənlə eyni rəng. Və əynimə tam oturur da. Adətən bura ya yekə olur, ya qırış olur. Belə. Bir dənə bunları geyinək. Onun altına belə abartı geyinərdim. Amma sən çox sevmirsən deyə bunu da seçə bilərik. Qəşəngdir. Biraz çox gündəlik oldu. Amma mən zaten onsuz da çox abartı geyinmirəm də, yəni bilirsən. Ay Allah sənə qurban olum. Mənə qəşəng-qəşəng çantalar qismət elə. Hələ ki budur. Bilmirəm, hələ ki budur. Şalvarın bu hissəsindən ötürü ürəyim gedir. Üstündə bir dənə bax, burası belədir, burası belədir. Tam əmin deyiləm. Bax görək. Bir deyirəm onu içinə salsaq. Ayaqqabını dəyişərəm. Qırmızı ilə qara. Tam belə ürəyim getib. Aa, dırnaqlarla eyni. Bir tikə çıxır altından, çox yox. Amma indi bilinir ki, hə, qırmızı ayaqqabılardır, hə? Belə bir dənə koftam var. Bunun məndə belə açığı var idi, indi tapa bilmirəm. Bununla geyinsək çox şey olar, o olmaz. Yoxsa bunu belə darayının aksesuarları ilə belə dolu-dolu, dolu-dolu, qəşəng-qəşəng eləyərik. Bunu seçərsən əgər. Sanı tapdım, bunu deyirdim bax. Eyni o bayaq geyindiyim biraz arxası açıq. Buna nə deyirsən? Bu da qəşəngdir. Məncə yar-yar hə adı günündən. Sadəcə burada belə detalları var. Belə bir platiya. Öz rəngim rəngi özdə. Bu qırmızıları çıxardanmadım. Hə? Sən qarın da çıxmır, oturursan, durursan, yoxsa belə damdar olanda belə qalırsan axı indi fors eləməlisən də ki, şeydir. Hər şey məndə qaydasındadır. Altına bunu geyinək. Çıxayım, ev yoxdur. Hə nə olar ki, geridə hamı zövqlü olsun. Aramızda psixoloq olanlar varsa desinlər görüm, yazsınlar. Yardım istəməmə. Nə ilə bağlıdır? Ay Allah, bağlaya bilmədim. Abır, isbatdı, belə, mərifətli, qanacaqlı. Hə? Uyğun, dress-koda da tam uyğun. Dress-kod. Gözlə. Luxury. Bunu seç. Bir sən niyə? Zaqarım görsənir. Amma axı dedi ki, şeydi, dress code olmayacaq. Mən elə xatırlayıram. Amma indi luxury oxuyuram. Ev onsuz da elə hər zaman mən yıxılıb sürülürəm də, yəni. Neyniyək qızlar? Bunu geyinək.